Bangladeş hakimiyyəti ölkədə yeni növ koronavirusdan ilk ölüm halının olduğunu bildirib. Bu barədə Bangladeş Epidemiologiya Xəstəliklərə Nəzarət və Araşdırma İnstitutunun direktoru Sabrina Flora məlumat verib. O qeyd edib ki, mərhum qadın xaricdən yeni qaydan bir kişi ilə əlaqə qurduqdan sonra yoluxub. Həmçinin COVID-19-la yanaşı, mərhum 70 yaşlı qadının ürək problemləri, yüksək təzyiq, böyrək xəstəlikləri və diabet xəstəliyinin olduğunu əlavə edib. Flora Bangladeşdə 14 nəfərin yeni növ koronavirusdan yoluxduğunu söyləyib. Xatırladaq ki, dünya nın 150-dən artıq ölkəsində bu xəstəliyə 179 minindən çox insan yoluxmuş, əksəriyyəti sağalmış, 7,4 mindən çox insan isə dünyasını dəyişmişdir.